Haber bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Sizlər üçün xəbərlər hazırlamaq saatlar alır. Zəhmət olmasa sizlər də videoya bəyənin ki, erməni şərəfsizləri kanala span ata bilməsinlər və hər kəs videonun aşağısından Qarabağ Azərbaycandır yazsın. Ermənistan Müdafiə Nazirliyi hələ də kamuflyajın əsaslarını öyrənməyib. Adi azərbaycanlıların bayraqdarlara belə ehtiyacları yoxdur. Sadəcə, uyğun, maksa düzgün davranmağı bacarmaq kifayətdir. No Comment az xəbər verir ki, bunu qəsbkar Ermənistanın Antituran Telegram kanalı yazıb. Erməni zabitlərinə utanın yoldaş zabitlər. Yazan nəşr Ermənistan ordusunun Xankəndi, Xocalı şəhərlərində eləcə də Xocalı rayonun Ballıca kəndindəki döyüş texnikalarının peyk görüntülərini təqdim edir. Peyk foto şəkilləri Stepanakert şəhərində təmir olunan hərbi texnikanı nümayiş etdirir. 10 ədəd 20 və Gatsin Web. Ağistan kəndi yaxınlığında habitsalı yük maşınları, 7 ədəd 20 və 8 ədəd 30 habitsaları, İvanyanda 44 və 30 habitsalı 8 yük maşını. Bu hərbi hissələrin bütün koordinatları Azərbaycan Telegram kanallarında gəzir erməni telekanalının məlumatında belə deyilir. Qeyd, erməni Telegram kanalında 4-cü foto kimi qeyd edilən görüntü bizim xəbərdə baş foto kimi, 5-ci foto kimi təqdim edilən şəkil isə mətndə 2-ci olaraq verilib.